Çaman senin özünde değilse. Git eve. Sonra öldü. Bilirsem ben ne kadar vicdan azabı çekmişim. Ben dostumu bu bıçakla öldürmüşüm. Bunlar hamısı geçmişte olup. Onsuz da hiç kesindi bilmir. Hem de bile bile eylemem sen ki. O mecbur eledi de. Ve sonunda niye onların yokuma girir? Ben illerde bu azapla yaşayacağım. Çaman, oldu geçti. Yadından çıkart. Yadımdan çıkartmıştım da. Ama sen yine o bedbeht günü benim yadıma saldın. Çaman, ben seni sınırdım. Ama görürüm ki çok ağır oldu sana. O da iki gidip içmişsen. Zümrü. O gün yadındadır. Her yadımdadır. O şeyin üstünde dostundan kırdırt birbirimizi. Sonra da özünden çıktın. Bıçakladın onu. Ama onda ölmemişti. Ölmemişti! Sen onu yaralı koyabilmezdin. Yoksa tutacaktılar seni. Ben kaçıp gelende üstü ve sen bana niye demedin? Niye başa salmadın beni? Niye demedin eleme? Onda öyle olmamıştı, yaralıydı. Ama ben ikinci defa gidip onu öldürdüm. Onda onu öldürmeseydin, sağ koysaydın, şimdi burada dayanmayacaktın. Kaş. Kaş cezamı onda çekeydim. Ben indi her gün ölüp dirilirim. Her gün elə bilirim ki indi kimse gelip beni cezalandıracak. Bundan sonra bu hadiseye göre onsuz da hiç kesin yüz yüze gelmeyeceksin. Anası yok idi. Atası da avaranın biriydi. Hiç oğlundan da haberi yok idi. Nene bak, dostumla bir yerde azatlığımı da o torpağın altında bastırdım. Bizden bezdiğimi bilseydin, çoktan çıkıp giderdim bu evden. Ben senden bezmemişim. Dediklerimden de başka mana çıkartma. Fuat. Demeli biz senin yerini dar edirik. Leman, bugüne kimi her şeyi çok güzel başa düşmüşsen. Ama başa düşmeyi istememişsen. İncime, ben senin xətrinə susmuşam, danışmamışam. Oysa bundan istifadə edib, bundan daha da büyük qələtlər edib. Onda böyle çır ki sen bizi cezalandırırsan, ha? Ben hiç kimi cezalandırmıram. Ama sahibin bu elədiyinin yeri yoktu. Leman, her şeyin bir sonu var. Sahibin elədiklərinin də axır olmalıydı. Fuat, sen bilirsən ki, sen sahibi yok, mən cəzalandırırsan, ha? Leman, niye özünə zülüm eləyirsən, ha?
Heç olmasa bir dəfə də gerçəkləri olduğu kimi gör də. Bir sahibin elədiklərini yadıma sal. Hə? Sən mənim yerim olsaydın bağışlayardın onu. Mən qardaşımdan keçməzdim. Mən sənə fikirləşərdim, Fuad. İndi belə deyirsən, Ləman. Sən də mənim yerim olsaydın, lazım olanları eləyərdin. Lazım olan nədir, Fuad? Lazım olan sənin bacımın həyatının məhv olmağıdır. Əksinə, Ləman. Bu sənin xeyrinədir. Mən xeyir olanı istəmirəm, Fuad. Mən sahibi istəyirəm. Mən ailəmin dağılmamağını istəyirəm. O ailə qədir bilən olsaydı, belə qələt eləməzdi. Özü də it kimi bilir ki, burdan yaxa qutara bilməyəcək. Bilə-bilə özünü də o dağıtdı, səni də. Amma mən onu yox. Səni fikirləşirəm. Sən azadlığımı elə-belə itirməmsən. Sən kömək eləməsəydim, indi çürüyürdün həbsxanada. İstəsəydim, səni çoxdan tutdurmuşdum. Güldürmə də məni. Mən sənə tabi olmasam, inan ki, indi də bunu eləməyə hazırsan. Hə, gözümü də qırpmaram. Bilirəm. Yadımdan da çıxartma ki, başqası olsaydı bunu eləməzdim. Onsuz da evslənməyin indi heç nəyi dəyişdirmir. Oldu keçdi. Amma mənə xəyanət eləməyi ağlından belə keçirsən, sənin də axırın dostun kim olacaq? Elza ilə danışırdım. Sizə çoxlu salamı var. Sağ olsun. Nə olub sənə, Fuad? Bir təhər görünürsən. Yox, yaxşıyam. Deyirəm, adamı saymaq yaxşı şeydir. Mənə deyirdin. Başa düşmədim. Bizdən başqa otaqda adam var. Yox, nə dediyini başa düşmədim. Bir dedi. Deyirəm, adamı saymaq yaxşı şeydir, Fuad. Nə olub, Tamara? Açıq danış. Daha nə olacaq, Fuad? Bacı qardaş, o otaqda fısıldaşırsınız, bu otaqda fısıldaşırsınız. Güya heç nə olmayıb. Mən bu evdə yaşamıram. Nə üçün mənə hörmətsizlik eləyirsən? Mən...
sən iş tapşıracam. İş? Hı-hı. Akif çox el ayağa dolaşır, hərəkətləri xoşuma gəlmiş. Bugünə kimi gözlədiyi bəsdir. Akif'i öldürəcəksən. Dediyim kimi, vaxtı çatanda bu kağızda adı yazılan adama zəng edersen. Deyəcəyən sözləri də bir-bir yazmışam. Yaxşı. Artıq əsi geçin edinmişsən. Yaxşı? Yaxşı. Mən sənə vaxtı deyəndə gizli nömrədən zəng edersen. Mən həmişə sənə sadiq olmuşam. Onda elə-elə ki, səndən şübhələnməyim. Mən onda uşaq idim. Amma indi səhv etməyəcəyə qədər böyümüşəm. Bundan sonra da səhv eləməməyə çalış. Heç nə keçmişi təmizləmir. Cəmal, dedim axı, bağladıq bu söhbəti. Bitdi. Sən bu qədər zəif ola bilməzsən. Özüvə gəl. Özüvə gəl. Bəs vicdan. Sən düz başa düşməmişsən, elə şey yoxdur. Necə düz başa düşməmişəm? Bəs onda niyə belə davranırsınız, hə? Necə davranırıq ki? Sənə bu evdə söz deyən olur? Daha bundan artıq nə olacaq? Günorta gəlirsən evə, soruşuram nə olub, deyirsən heç nə. Ləman bütün günü otaqda ağlayır, gedib soruşuram ki, ay qız nə olub, deyir heç nə. İndi gəlmişsən evə, qanı qara oturmuşsan, yenə soruşuram, ay Fuad, nə olub, yenə deyirsən heç nə. Məni uşaq yerinə qoymuşsunuz, hə? Onlara bilirsən, son vaxtlar Ləman çox narahatçılıq keçirib. Evladını itirib. Aytən çıxıb getdi, Nərmin itdi. Evdə qanqarçılıq çox oldu. İndi də əri ilə bağlı biraz problem var. Mən yadam, ay Fuad. Mənlə bölüşsə nə olar ki? Mən də bu evin bir adamıyam da, Ləmana anabacıyam da. Bölüşsün də mənlə dərdini də. Sən də kişi xeylaqsan, iş-güc adamısan. Bütün günü çöldə bayırdasan. Dəqiqədə evə qaçmayacaqsan ki. Anamdan sonra Ləman bəli oldu, biraz xeyli vaxt özünə gəlmədi. Bir neçə ay müalicə olub. Ölənlə ölmək olmur ki, Fuad. Vallahi elə Aytənlə də evdə tez-tez söhbət eləyirdi. Amma Aytənə bağlı idi. Aytən gedəndən sonra yazıq qız tək qaldı. İndi mən varam. Mənlə bölüşsə belə olmaz. Ləman əsəbləri yerində deyil. Dərsliyə eləyiriz, müalicəsini eləmir. Dərmanlarını da vaxtında içmir. Yo, elə olmaz axı. Elə olmaz. Mən də hiss edirəm ki, Ləmanın əsəbləri xarab olub. Oyun bir söz deyir, sonra üstündən keçir başqa söz deyir. Sübut eləyə bilmirəm ki, ay qız, sən bayaq başqa şey deyirdin axı. Valla bilmirəm, ağasının dərdini çəkim. Mən də işitmir ki, bir söz deyim ona. Valla bura gələndən elə bizlə dava eləyir. Onunla yaxın olmaq üçün, onunla barışmaq üçün qızla dərdən qabıqdan çıxmışıq, valla. Gör neçə müddət tək evdə. Mən elə qorxurdum ki, Mərdana da qəbul eləməz. Amma elə olmadı. Ləmanı da başa düşmək lazımdır. Çox vaxt tək yaşamağa öyrəşən adam
sonra başkasından yaşamak istemiş. Başkası deyende ki, Fuat, biz de mecbur olup gelip burada kalırıq da. Başka kimimiz var ki? Senden başka hiç kim kapını yüzümüzü açmadı. Yok, ben öyle demeyi istemedim. Burası sizin öz evinizdir. Ne kadar istesiniz kalabilirsiniz. Zaman da yakin ki yavaş yavaş vaxt geçer, düzelir. Yaxşı. Görürüm, Leman otağdan çıxana oxşamır. Gedim senin için bir çay dəmliyim. Yaxşı olan. Bu dəqiqə gəlir. Mən hər gün gözümü açanda dostum gəlib durur gözümün qabağında. Cəmal. Heç nəyə fikirləşmə. Mən sənə inanıram. İnanımı da həmişə doğruldu. Deməli, Ləman xanımın əsəbləri yerində deyil. Əsəbləri yox, qız əməlli başlı dəlidir. Eybi yox. Onu biraz da mən dəli eləyərəm. Niye böyle eləsin ki? Alo? Açıb şirkətəsən sən? Hə, nə olub ki? Camanlardadır, gəlib işə. Bilmirəm, yoxdur otaqda. Yox. Buralarda olar yəqin, indi taparam. Nə olub ki? Nəsə problem var? Yox, gələndə özünü görərəm. Yaxşı. Thank you.
düş aşağı. Başa düşmədim. Dedim ki, düş aşağı. Başa düşmədim, niyə düşməliyəm aşağı? Düşləyəcəm. Yerində olsam dəqiq oradan düşərdim. Düş aşağı. Tez. Get müdürünə deyir ki, bugündən bu maşın mənimdir, mal qarışıq. Oldu? Axı, məni işdən çıxardarlar. Get belə dedi. Yine telefona cevap vermir de bu Cemal. Eşidirəm. Hakim əlim, salam. Salam. Hakim əlim, malları apardılar. Başa düşmədim. Necə yana malları apardılar? Yolda bir nəfər qarşımı kəsdi, məni də maşından zorla düşürüb malları apardılar. Bəs mallar? Elə mallarla bir yerdə apardı. Nə danışırsan sən? Valla, nə elədim, mani ola bilmədim. Yaxşı, bəs haradasın sən indi? Şirkətə yaxın yerdə. Polisə zəng elədi? Yox, birinci sizə zəng elədim. Polisə zəng elə. Yaxşı. Lazım olanda da Cemal tapılmır da. Buradasan Ləman. Üz-gözün də şişib. Yatmamsan deyəsən səhərə qədər. Ay qız, səhərə qədər çəkilib otağında ağlamaqdansa, gəl bir yerdə oturaq, dərdləşək, söhbət eləyək. Görüm dərdin nədir? Sən qalmayıb. Danışmaq istəmirəm səndən. Səhərə qədər ağlamışsan. Səsin otağıma gəlirdi. İstədim, gəlin bir yoxlayım səni, görüm niyə ağlayırsan. Sonra dedim, əsəblərin yerində deyil, birdən lap betər olar. Nə olub ki mənim əsəblərimə? Heç nə olmuyor ki, mən nə dedim ki? Sən deyilə hər sözdən söz çıxardırsan, ə? Tamara, sən canım, çıx git o bursa otağa. Bu dəqiqə sənə nə görməyi, nə də işitmək istəmirəm. Fuadın da qanı qarıydı elə bil. Bəlkə doğrudan da nəsə var mənə demirsiniz. Sən hər şeyə niyə bu qədər maraqlanırsan, ə? Ay qız, maraqlanmalıyam da. Bəs maraqlanmayayım ki, evimdə nə baş verir? Gəl. Fuad, bilirsən elə indicə? Akif, mən sənə demişdim, Cemalla danış. Fuad, başa düşmədim. Cemalla nə danışın? İstəyəsən, dediklərim sənin yadında deyil. Qaldı ki, Cemalın. Nədən danışırsan? Bacım oğlundan danışıram. Səhərdən burada Cemal bəyi gözləyirəm. Gəlsin, bu dəfə oyundan özüm danışacağım. Papağım çıxartıb. Gələndə mənə dedilər ki, dünənləri içkili vəziyyətdə gecəyə kimi şirkətdə olub. Cemal? Ola bilməz. Mən ondan danışam. Heç nə danışmırsan sən oyla. Əgər keçən dəfə dediklərində nəticə çıxartmayıbsa, bu dəfə də çıxartmayacaq. Əgər demirsənsə. Mən Cemalla danışmışam. Mənə söz verdi ki, bir də belə səhv eləməyəcək. Demək ki, sənə qulaq asmır. Fuad, Cemal gəlsin. Mən ondan danışaram. Amma indi... Bitti, Akif. Cemal bu şirkətdən gedəcək. Harada dedin? Evimdə də. Evimdə də az. Bura sənin evin hardan olur, hə? Əksinə mən sənə deməliyəm, ki mən istəmirəm sən mənim evimdə hər şeylə bu qədər maraqlanasan. Ləman, deyirsən yadından çıxıb, ha? Biz də bu evdə qeydiyyatdayıq. Nə olsun, onun da qeydiyyatda. O demək deyir ki, bu ev sizin də onda. Bu evdə mənim uşaqlarımın da payı var. Sabah bu ev bölünsə, yarısı mənim balalarımındır. Uşaqlarımın payını almamış, bu evdən heç yana gedən deyiləm. Bə,
Bura bax, Azəy, bizlə şərhi ev almışsan sən, hə? İndi uşaqların payını istəyirsən? Uşaqlarımın ikisi də rəhmətliyin soyadını daşıyır. Daşısın da, Fuadın evinə nə dəxli var bunun? Necə yəni nə dəxli var? Qaynatan bizə bir çöp də vermədi. Amma onun qoyub getdiyi evdə Rəşadın da payı var. Bunu amma heç deyən yoxdur. Göy gəlib boynunu alacaq elədiklərini. Mən deyirəm ki, bu evdə mənim balalarımın da payı var. Satışa gedən mallar oğurlanıb. Nə? Demişdin ki, Ləman hədiyə almağa pulum çatmır, ancaq pulum buna çatır. Çünki sən şirkətdən gedirsən. Maşını aparan adam dedi ki, get sümürdə deyin ki, bu malları borcun əvəzinə aparın. Əşyalarınızı yığın, siz də şirkətdən gedirsiniz.